Alıplar Azərbaycan dilinə danışırlar ki, həm yerlərimiz gəlib gözür görək. Salam qardaşlar, xoş gəlmisiniz, xoş gəlmisiniz. Haralardan gəlibsiniz belə? Ana bizim dildə bilir, ana sən öl, burada Azərbaycanlı dolayımışkən, ana yarısı Azərbaycanlıdır, buranı xəbərimiz yoxdur. Salam Fərux kişi, mənə balıqçı göndərib. Bir dənə obyekt var, onu qəşəng tikmək lazımdır, stabilizator zadla, böyük proyektdir. Dillər ana gəlim səni tapın burdan, gətirim sən Azərbaycana. Qardaş, mən Azərbaycandan 15 ildə çıxmışam. Bir də olaraq geri dönən deyiləm. Balıqçı zad da tanımıram mən. Buradakı çox obyekti mən tikmişəm. Kimdən adımı soruşsa da evimi göstərəcəklər onsuz da. Mən buraların ümumiyyətlə proyektini çəkən adamam. Yəni bu şəhərin çoxsunu demək olar ki mən proyektini çəkib vermişəm. Ona görə də çoxsu məni tanıyır. Buradan da qırağı mən çətin çıxam. Alan, sən demirəm, gəlirsən, gəlmirsən. Deyirəm, alan, otur maşında aparıram səni, səni qaçırdıram, qaqaşım. Gedirin orada bir aylıq, iki aylıq işimiz var. Onları həndini yaşırdaq gənək. Ama balıqçı dedi, get götür gəl. Biraz apasın adamdır, yəni hər şey gedən deyil. Azərbaycanda ev tikilməlidir, sən kiməlisən özü ona. Səndən başqası tikən yalandır, deyir. Böyük proyekt olacaq, ona görə səni çağırıblar. Ama biz Azərbaycandan basa-basa gəlmişik İtaliyadan, xaricidir, nədim alan bura. Adadım adadır, bilmirəm, adını da tanımıram. Başa düşmədim, mənə məcbur buradan apara bilərsiniz siz. Mənim burada nə qədər adamlarım var, işçilərim var, giyim obyektlərim var, yarımsıq qalan işlərim var. Onları həll eləməliyəm. Mən Azərbaycana bir də geri dönən deyiləm onsuz da. Ala gəl gönüm ala bura, geri dönən deyiləm. Yox bir ala, Azərbaycanlı görsən, ala otur maşında, atır. Oy, nə qorsun, oy, yavaş, yavaş. Qapını da kilitlə ala, elə bir sənin uşaq oyuncağı zat, neyirəm səni gedəsən, gedəsən də qəqəşim. Azərbaycanlısansa Azərbaycanında iş görməlisən, yox bir. Gedib ala İngiltərədə ona buna xeyir verməkdənsə gəl özümüzkünərə xeyir verdi ala. Yaşaya bilirsən sən ala gəl burada yaşana kasımçılıqla. Ala ala yavaş yavaş. Deyir ala qaqaş dönər ayran yiy ama jivoy al jivoy. Gəlin burada hot dog mot dog yiyirsiz ala. Sasika yiyirsiz, kalbasa yiyirsiz bilmirəm. Spagetti yiyirsiz ala, makaronu biz. Onsuz da kasıblar yiyirsən durub ala spagettini mənə 25 dolar 30 dolara versən. Ala bu kimdir ala, polis gəldik ala arxamızda. Ala sıraz polis çağırdın ala sən. Ana qaqaşım. Ana bizim düşmanımız çoxdur, ana rəqibimiz yoxdur qaqaşım. Sür getdin ana sür. Ama gəlirsən ön, gəlir gəlir gəlir. Bir dənə buradan rescue guns. Qəşəng arxaya verdi. Hop, bana arxa arxaya çıxardan ama sənin üçün buradan. Hop. Bir dənə qaz, bir dənə qaz çıxart çıxart çıxart. Ala polis düşüb arxamca ana sür getdin ana sür getdin. SCP-ni yandırmaq lazımdır yüngülvani, çox fırladır bu arxası. Bir dənə polisi burdan azdırırıq. Ama biz jivoy oğlanlarıq, həmişə sürən olmuşuq. Polisdən düzdür, Azərbaycanda qaçmıram, hürmət edirəm. Ama bunların polislərini ama saxlamayacağım. Bas getdi, ama sənə qaçmağa gəlmişəm olsunuz da. Polis mənə çata bilməz bu M5-lə. Mənə bir dənə V10 motor veriblər ki, özün cırıb dağıdır hər tərəfdə. Hoppa, ama bir dənə reski... Buradan tormuz, bir dənə reski qaz, bir dənə reski qaz verdi, çıxartdıq söhbətdən. Sür getdi ana sür. Polis 2 dəqiqə azdırarıq ana biz burdan. Hoppa, qaqaşın sürəndi. Lotu şəmi təqdim edir. M5-dir ala ama E60 həqiqətən gedirmiş ana. Çox qəşəng gedişi var bunun. Ala ala polis gəlir sən ala bək gəlir ha bu dəfə özə. Normal bək gəlir. Getdi ana sür. Ala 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 düz arxamdadır. Bas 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 qaqaşın bas getdi. Oy, dana sönən, ala nə qarra ala bu, konkret bizi saxlamaq istəyir ala bu. Gözlə, gözlə, gözlə. Qəşək, ala düzgün sürə bilməli özüm ölüm. Mən bir dənə içərdən sürməliyəm, çünki buradan çıxartmaq üçün mənə normal sürüşə ehtiyacım var. Atala sporta, sporta at getdik. Bir dənə resk tonumuz, oy, qəşək çıxartmağı var ala bu, səviyyə çıxartmağı var. Rolu zat da öz yerindədir, qəşək istənilən yeri döndərir. Ama dirəni bir sönül, əməlli başlı dirəni bizlə, ama biz sürəniyə, sən bizim dalımıza gəlib çata bilmərsən ama qaqaşım. Ama hər də gəlirsən ön, hələ də gəlir ola. Sür sür qaqaşım sür. Hoppa gəldi arxamdadır. Reskini çoy, qaz. Ola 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 ola. Düzgün sür, düzgün sür, düzgün sür. Buralar biraz apaslıdır. Uy da girdim. Bas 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 düz arxamdadır. Qəşəng. Ola bunu çıxartmaq lazımdır vəziyyətdən. Bir dənə buradan reski qaz. Qəşəngsən. Uy da canavar deyə bu. Bir dənə reski tormuz girdik deyəsən. Yox saxladıq. Oy, dana canavarlar yan yana. Qəşəng bir dənə reski tormoz bunu bir dənə reski azdırmaq. Arxaya ver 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 ver. Qabaq getdi ya, qabaq getdi qaqaşım. Oy, dana canavar deyə bu sənər bu lezzet eləyir sürmək mənə. Qaçı dana, qaçıd bunu. Hər vəziyyətdən çıxan oğlanlardanıq. Ama biz arxa partada oturub güləndə bildik ki ama bizdən adam olmayacaq. Ona görə sürüşü öyrəndik qaqaşım, sürüşü. Bas ala, polmuy.
Oy, arxası qaçır ya bunun, arxası qaçır qardaşım. Bu ne təkər qoymuşsun ala buna. Bas götürdün yapardın ala bunu. Sakit dursan da arxadan səsin çıxmasın. Geçşey. Ola ləzzetli bunların yolları var. Bir dənə derimi deşi yoxdur yolda. Ola bunlardan 3-4 dənə gəldi insanın. 3-4 dənə gəldi bunlardan. Düz. Maşına qaz vermək olmur ya. Arxası çox qaçır maşını. Ola bu nədir? Yana ancaq polislər gəlir. Oy, donub ilişdirdi mənə. İlişdirdi hamam da buna. Sən gəldi çatdı mənə. Ola çıxar. Qaqaş maşının dalına əzilən ola. Sür. Olsun ola bu ferimiz əzilib qaqaşım. Özümüz ki sağıq ha. Sürən hər yerdə sürür. Yəni fərqi yoxdur. Bas getdik. Ola çox basma da, çox basma. Sıraz dağılır maşın orası burası. Çox qəşəng roku var bunun. Özə qəşəng də sürüşməyi var. Bununla hər tərəfə amerikanski driftlə girəsən ha, amerikanski driftlə. Hoppa. Qəşəng düzən. Ama yine de gelin ama direni bir senin. Direni bana 200 senin başıma getdi girdi yana senin. Ama sürüye sür çıxar az kalıp 5 dengenin yolumuz kalıp buradan çıkmağa. Buradan üzü bir tane reski rutsun o reski gaz. Yok ama lezzetli sürüşü var ha bunun. Çok lezzetli sürüşü var. Çok ama gazı basma da çok gazı basma. Qış şey buradan bir de bizim sürüşümüz hemşe zloy olup kardeşim. Qabağdan bir defa süreceğim bunu. Normal sürüşle çıxardacağım. Bas. SFM'imiz sönülürdü ama ona göre çok Joysk olur ya maşını, lezzetli olur özüm elim, çok lezzetli. Çok gaz vermek olur ve o motor hakikaten sözün deyen motorlardan biridir. Bununla bak bir tane peridok ama maşında bir tane söz deyirsen gelir girir özünü atır daşın divanın badımcanlığın içine. Düzgün sürmek lazım maşını. Vaxtında kamerayı göstereyim ben bunu sürebilirim ne kakaş. Ben hakikaten istiyorum ki buradan geçen rivokluğu ne bileyim dönüştü falan olsun yani sürebilmeliydi ama çok geçen gedişi var bunun, proses sürüşü çok çetindir. Belki de bilmirəm bizim drift ayarımız çetindir. Yoxsa düzgün qurmamışıq drift ayarını. Ama normal baxıram ki videolarda normal sürənlər var bu maşını. Ama necəsiz qaqaşdan, gəlim çatmışıq Bakıya. Dedim ama məhlədə çoxdan gəzmirəm. Bir nəyə maski bizimizi götürək. İngilvari də olsa sürüşümüzü həyata keçirdəyən. Gedək bizim zapravkamız var, həmişə uşaqlarla yığılışırıq ora. Orada biraz dayanaq, görək kimlər gələcək uşaqlardan. Burada həmişə lotlular, zatlar gəlir zapravkaya doldurmağa. Biz ona İngilvari ona kim bilən iki təkər eləyək. Bir dənə reskırıçın o qəşşəy maşınımızı saxlayaq burada. Diyan. Salam ala Bradyaga, necəsən ala? Kanalardasan, görünmürsən. Burdan moykazal açmışdın, sonra ne oldu? Bağladın onu, işlədə bilmədin deyəsən bunu. Sabahın xeyir qaqam, sabahın xeyir. Yo, işləmədi, ona görə bağladım. Da zapravkada işləyirəm burada. Buranın vəziyyətinə baxırıq. Ala bunlar kimdir? Ala məhlədə yenə canavarlar gəzir ha. Ala bunlar kimdir? Birdən-birə yığılışdılar, yəni doldular məhliyə. Ala driftinə zadla bax bunun. Nədir belə? Bunlar kimdir ala qaqaşım? Ola məhlədə sənin fərqli maşınlar gəzir. Ala bizdən xəbərsiz belə maşınlara bilmirsiz icazə yoxdur. Ala bizdən icazə almalılar ala məhləyə girəndə. Bu qayda qanunu öyrədin ala bunlara. Məhləyə girişlərinə zadlarına bax ha ki. Cid çağır görüm kimdir ala bu. Ola diyan kız geldi deyəsən. Gözə qaqa gözə getmə. Ola sönüb dəni kimi sürür. Ola yavaş üstümə çıxarsan bir dəqiqə. Uyda dəni dinlən ola bunlar. Ola nə qarır ola bu kız. Ola nə qarırsan ola sən. Oy mənim yanımda drift yenir ha ki. Ola bu təkər yandırmağınız adına babının. Aha deyəsən gəlir yanıma. Saxladı yanımda. Salam, necəsiz? Ala, mənə salam verdi. Salam xanım, salam. Çox sağ olun. Siz necəsiz xanım? Həmişə siz gələsiz bura. Çox sağ olun. Dedim, keçən dəfə də deyəsən sizi gördüm. Həqiqətən qəşəng sürüşünüz var idi, amma bizim qədər olmaz. Xanımsan deyə indi başqa söz demirəm, amma siz maşın sürə bilirsiniz. Gördüm mənə nətər girdiniz zapravkaya, amma yenə maşın sürürlər. Sənə də ala deyirəm, sənin adın Alaşka. Alaşka, elə maşın sürürlər, hə? Sizə maşın sürməyi kimi öyrədib ümumiyyətlə? Sən niyə burada dayandın ki? Bu kimdir? Salam əleyküm. Sürmürük?
Ana qaqaş, hana gəldin pazonlanı, görüm sən söhbətliyinlə mi xanımdan? Aa, sən nə cürətlə bizim məhnədə drifso deyirsən, başınız gedib sizin? Tanıyırsan mən kiməm, ama mən notu şəmiyəm, burada icazə vermirəm ki, mənim məhləmdə, mənim zapravqamın yanında düz mən deyil. Siz burada, yəni, belə driftlə zadla eləyəsiniz, ona cəmatın uşağı zadı var, vurub eləyib əzərsiniz ona, sonra cavab verə bilərsiniz ona, bir də görməyim ha sizi burada. Siz deyəndə sən gəl, sən gələ bilərsən, sənin üçün problem yoxdur. Sənin notu şəbi davranı verib. Amma sən, ama bizim məhlədə belə sürüş eləyə bilmərsən, ha, səni başlamazam mən, narahat olma. Aa, sizin nə maraqladınız var, notu şəmi? Bizim sürüşümüz ümumiyyətlə driftlə bağlıdır deyə, hər yeri driftlə giririk, narahat olmayın, heç kimi də vurub əzmərik. Mənim dostumdur bu, tanış edeyim sizi. Sürən qaqaşlardandır. Oy, bunlar nə söhbət edirlər belə? Sürən qaqaş, ama bunlar sürə bilir, ama siz maşın sürə bilirsiniz, ha, bir dənə altınıza bahanlı da olmasın, köhnə BMW alıb yığdırmışsınız, motor qoymuşsunuz, ona buna drift eləmək deyirsiniz. Sonra drift çəkil, oturum yanında, bir dənə maşın sürüş göstərim sizə, deyin ki, hala Lotus Şəmi əsl sürəndi ki. Aa, doğrudan siz yaxşı sürürsünüz. Yaxşı, istəyirsiniz oturum maşınımda, bir dənə baxım görürsünüz necə sürürsünüz. Ama divara falan girsəz, siz təmir elətdirəsiniz onu. Tanımadığın adama maşın niyə verirsən? Bak, görürsən, avaralar axışırlar, yaman içine qoyacaq maşını var, sürə də bilməyəcək 100%. Buna bana maski viza sürürlər, ama bunlar nə bilirlər güclü motor nədir? Məncə sürə bilməyəcək bunu. Ama divizyeniyə bu qar, gel görün bura. Bunun bir dənə çək qırağı başlasan, dinən ki, Lotus Şəmi kimdir, kimlərdəndir? Gəl bura görüm. Yaxşı qaqam, yaxşı. Hey, gəl görüm bura. Gəl bura görüm. Sən bilirsən kim elişmisən? Məhlənin Lotusu deyə bu. Hamı buna hörmət eləyir. Gəl keç qırağı görüm. Başın girmədiyi yerə burnunu soxma. Deyən burada. Alaşqa, çəkil oyna. Keç o tərəfə. Dinən yerimi rahatlayım. Qəşəng maşındır ha, Alaşqa, qəşəngdir. Alaşqa, sən ala deyə bilmirəm, sən Alaşqa deyirəm ona görə. Gözə görək. Hardan xotlandır ala bu? Dinən Rivokona baxaq bunun. Ala mən nə maşınlar sürmüşəm ha. Bu nə maşındır ki belə? Qəşəng, arxası tez qasır ha bunun ama. Uy, to canavar kimidir ha. Ha bax gör drifti nətər eləyirlər. Bax gör drifti nətər eləyirlər. Görürsən sən burada olsaydın bəlkə də vurmuşdun maşını. Sürüş belə olur, sürüş belə olur. Görürsən arxası nətər fırladır. Drifti belə eləyirlər. Sür ana sür. Back tut Lotus Şəmi təqdim eləyir. Ala bu düz yolda getməz sən öl. Bu düz yolda getməz. Qəşəng. Ne çətindir ola bu? Uyda o. Vurur onun gene risk revokla döndürəsən. Yavaş qaz verdin. Buradan bir dənə uçsun o. Qəşəng. Qaqaşım prosto o deyil. Mənə tam sürə bilməmişəm. Öyrəşim bir dənə maşına bir saniyə gözlə. Bir dənə buradan revokla döndürəş. Qəşəng ola bunun arxasını ağır ola. Arxası neyinir ola bunu? Bir dənə bunun qabağını düzgün tuta bilmədim ki ola mən. Çox çətindir ya dostlar bunu sürmək. Mən elə bir də masatdın yox ola bu çətindir bunu sürmək. Qazı basırsan arxası reski fırladır. Ama bu yüz siz nətər sürsünüz ola. Mən elə bir də rahat sürərəm ola bunu. Yox ola çətindir. Alaşqa halandı sənə. Sürə bilsənsə sən halandı. Yox ola bu mənliyi diyor qaqa. Mənliyi diyor bu. Həqiqətən. Ala Azərbaycanda drift nə dal ha. Bizimkisi anda iki təkər qaqa. Sağ son fırlattın iki təkər qaldırdın. Ala bu drift milif adamı ləzzet eləmir ola. Gözü göreyim. Ama sürmək istəyir mi? Prosto nə bilim ola bunu sürmək olur ki. Damız qazı bassan arxası qaçır. Ama belə maşın sürməzlər sən öl. Ama bunu bir dənə normal təkər məkər tax. Maskviç olsaydı buradan iki təkər qaldırıb sürərdim ola bunu. Buradan bir dənə döndərmək nə çətin məsələdir ola. Bas geçeceğim. Girdi deyəsən. Yox qaqaşım ola bu mənliyi diyor sən öl. Bir saxla qıraqda. Mən de elə birdim maşın sürə bilirəm sən öl. Ola bizimkisi iki təkər deyə biz bundan nəsə eləyə bazara bilmərik sən öl. Buna bak qazı versin ancaq elə arxası fırlanır ala bunu nətər düzgün tutunlar ümumiyyətlə. Tokyo drift var ya belə maşın qırağından fırladır ya görün mən də fırlada biləcəm. Ama bu ancaq öz arxasını fırladır sən öl. Anlaşqa sənin maşının o deyil ana apartonla özüm mənim ama bu gelmir. Bu düz yol gedə bilmir ancaq eyli gedir. Qaqaşın bir dənə maşını sürüm. Qaqaş asar üstündət də. Hə qardaş icazə vermirəm mən maşını sürməyə. Allah sakit dur görüm hə icazə vermirəm. Sən kimsən ki icazə verməyəsən. Anlaşqa bax gör nətər sürürlər indi bunu. Yəni bir dənə bunu da test edeyim. Ama bu köhnə BMW-ləri nətər yığıblar. Ala bunlar nə motorları qoyublar belə üstünə. Yox ana qaqa bizlik deyil bu. Yox özüm mənim bizlik deyil bu. Bunlar bunu nətər sürürlər mənim başım çıxmır. Belə pis deyir, maraqlıdır. Yəni sürüşü falan var. O drifti qəşəngdir ya. Sənin drifti qəşəngdir. Ona canavar kimidir sənin. Bu motor deyəsən biraz ondan böyüdü. Bu ləzzətli gelir.
Hoppa. Diyan, qabağımız hansı tərəfdə dalana, qabağı görə bilmirəm. Ola bununla ancaq belə yerində, başqa cür mümkün deyil. Normali təkər taxmaq lazımdır ki, çox sürüşməsin. Hoppa, salamat. Alaşqa, deyirəm bəlkə birdən yarış eləyək. Mənim bu köhnə maskimizimlə siz dirəşə bilsəz, halaldır sizə. Amma dirəşə bilməsəz, bu maşının açarını götürəcəm, maşın mənə nəzist elədi. Gə görüm, ala bura. Hə, sən bu maskimizlə bizi kesə bilərsən. Sən deyəsən, ağlın gedib 0607-yə. Bunların motorları bilsən nədir? V8, obursunda V6. Bunda V8-dir. M60. Onda M54-dür. Səndəki köhnə Moskvic motoru bunlarla dirəşə bilməz onsuz da. Açarını girsənsə girək. Səndə öz maşının açarını qoyasansa problem yoxdur. Alan siz məni tanımırsınız qaqaşım. Alan niyə girmirəm alan? Oturun getdik bir dənə düz yolumuza. Ay qaqa keçə biləsən onları. Alan qaqaşım keçə biləsən nədir alan? Bunların maşınların yoxlanım görüm nətər gedir. Qəşən gedməyi var prosta ki düz yolluq deyil də amma sən yollar üçün nəzərdə tutulub. Bas getdi alan bizim Moskvici hələ belə bilməyirsən. Bizim Moskvic yerindən götürüldü onu saxlamaq olmur qəqəş. Prosta ki bu heç sağa sola döndərməmiş bunun iki təkərin qalxmağın